Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Balalarını bəbirdən qoruyan kirpilərin komanda işi sosial şəbəkələrdə böyük maraqla qarşılandı. Sosial şəbəkələrdə heyvanların öz balalarını qorumaq üçün apardığı mübarizə ilə bağlı daha bir video böyük maraqla qarşılanıb. Görüntüdə dişi və erkək kirpinin öz balalarını bəbirdən müdafiə anları əks olunub. Kadrlarda kirpilərin birgə komanda kimi balalarını aralarına almaları və düşməni uzaqlaşdırmağa çalışmaları görünür. Ancaq bəbir təslim olmaq istəmir. Sonda kirpilərin oxları ilə deşik-deşik olan bəbir dözmür və balanı ovlamaqdan vazgeçərək oradan uzaqlaşır.